Baxın, biz rusların məqsədi nədir? Niyə bunu eləyirlər? Ona görə eləyirlər ki, regionda vəziyyət gərginləşsin, bir qarşıdurma yaransın, bir konflikt yaransın ki, rus adında Dədə Qorquda ehtiyac olsun. Bu da qopuzunu alsın, gəlsin ki, ey millətlər, savaşmayın, mən burada... Yəni, yoxsa baxın, mən sizə deyim, bugün rus sülməramlarını biz Xankəndindən çıxardaq, Sərsün Azərbaycanda Xankəndi problemi qalmayacaq. Bir günə artıq ermənilər də öz yerini biləcək, Azərbaycan da öz yerini biləcək, orada Arayıq da öz işini biləcək. Yəni burada məsələnin İranın başı Rusiya sülməramlarıdır. Rusiyanın burada zorla Azərbaycana yeritdiyi işğalçı qüvvələrdir. Və biz bugün dünya birliyini, dünya ictimaiyyətini çağırıb bu Rus birliklərini buradan qovmalıyıq. Yəni necə çağırıb? Onları burada sülməramlı kimi dəvət eləməli deyilik. Sadəcə olaraq rusların burada çıxması üçün Azərbaycana dəstək vermələrinə çağırmalıyıq. Amma təəssüflə qeyd eləməliyik ki, rusların da burada qalmasına Ukraynadan rusların çıxması üçün tank, top, pul verən Amerika, Fransa rusların Xankəndində qalması üçün əllərindən gələni eləyirlər. Yəni o baxımdan da Azərbaycan Türkiyə faktorundan güclü istifadə eləməlidir, Mərat xanım. Və eyni zamanda biz ona görə mən bayaq verişin girişində biraz geniş açıqlama verdim. Türkiyə, Türkiyənin Avropa Birliyinə üzvülüyü, Türkiyənin NATO-dakı mövqeyinin möhkəmlənməyi, həm də Azərbaycanın mövqeyinin möhkəmlənməyidir. Həm çok də maraqlıdır ki, Tural bəy, məsələn mən diqqət edirəm, kanallara baxıram, görürəm ki, Rusiya kanalları artıq anti-türk təbliğata keçiblər. Və çox maraqlıdır ki, bunu da onunla izah edirlər ki, bu günlərdə Zelenski Türkiyədə olan bilirsiniz. Nə gözləyir? Gözləyir ki, Zelenski buraxmayacaq Erdoğan. Erdoğan hardasa deyib ki, mən işğalı dəstəkləyirəm. Medvedçukun o 5 Azov dustağı ilə dəyişmişdilər. Sonra dustaqları Zelenski gəldi götürdü. Orada şərt var idi. Bilirsiz, Azovçular Türkiyəyə təhvil verilmişdi. Bir şərtlə ki, müharibə bitənə qədər onlar Türkiyədə qalacaq. Yəni geri qayıtmasınlar. Bəli, çünki ola qayıdıb döyüşməz. 2 gün bundan əvvəl icazə verdilər. Bəli, Zelenski gəldi apardı, O da Erdoğanın jesti idi əslində. Və digər bir məsələ də var ki, Ukraynanın bu gün sabah artıq o müddət də daralır görünən kimi NATO-ya qəbul olunması məsələsidir. Yox, o bir çətin məsələdir. Ola bilər, ola bilər. Amma hər bir halda söhbət gedir və Türkiyədə bu məsələdə etiraz etmirəm kimi görsə. Türkiyə əksinə deyir, haqqıdır. Bilirsiniz nə deyir Erdoğan elə. Bilər ki, bu anti Türk anti-türk təbliğatı təbii burada ki... Burada gücləri Türkiyəyə çatmayanda Azərbaycanda nə ilə o da var, o da o da ola bilər, bəli. Biz də varıq, deyirlər. Çox maraqlı ki, bizim tamaşaçımız yazır ki, Kərim Kərimi, yazır ki, bəs deyilənlərə görə Rusiya deyibdir ki, əgər bura türk əskərləri gələrsə Azərbaycana, yəni həmin hissələrə biz birbaşa Bakını vuracaq. Qələt eləyirlər Rusda başdan başa. Elə hər mənada bir burada qələtmə biraz partiya sədri kimi, deyirəm. Olan başı üçün Bakını vursunlar, tökülüb elə Bakını vuracaq. Biz belə deyirik, amma təhlükəsizlik baxımından baxanda Bakının Bakı paytaxtı. O öz yerində. Amma bilirsiniz, təhlükəsiz yerdə deyil. Yox, Mərat xan, burada söhbət texniki tərəfdən gitmir. Texniki tərəfdən Xəzərin içində rus gəmiləri var, raketləri var orada. Məsələn, Azərbaycan başının üstündən İraqı vurur, Suriyanı vururdu Rusiya. Yəni, o vura bilər, amma onun arxasında durmaq məsələsi var. Zaten Rusiya dünyada təklənib, zaten Rusiya dünyada bir qoturlu bir ölkə kimi yanaşılır, heç bir ciddi ölkələrlə əlaqə qura bilmir. Düzdə indi Rusiyada ərazisi böyükdür, silahları çoxdur, nüvə dövlətidir, eyni zamanda BMT Təhlükəsizlik Şurasının daimi 500-dən biridir. Yəni dünya düzənində yeri var deyə bir təhər ayaqda qala bilir. Yəni Rusiya yıxılıb dağılıb demək də biraz düz çıxmaz. Amma hər halda Rusiyanın sivil dünyada yeganə tək-tük normal müttəfiqlərindən oturub danışa biləcək ölkələrdən biri Türkiyədir. Hə, o etirazlarını bildirirlər. Məsələn, siz demiş, hansısa kanalda, hansısa jurnalistin ağzından filan da nəsə deyilə bilər. Amma birbaşa Türkiyəyə etiraz eləsələr, ümumiyyətlə təklənəcəklər. Məsələn, mən səhv eləmirəmsə, Erdoğan dünən qeyd elədi ki, gələn ay Putin Türkiyəyə gələcək və biz bəzi məsələlər var, onları detallı şəkildə danışacağıq. Yəni, mənə belə gəlir ki, Rusiya-Ukrayna savaşının
bitmesi de Türkiye'de baş verecek. Türkiye'de ya İstanbul'da ya Ankara'da ya Antalya'da ya İzmir'de Rusya ve Ukrayna savaşçı şahsları bir araya gelecekler ve Rusya-Ukrayna müharibesinde ateşkes məhz Türkiye'de imzalanacak ve məhz Erdoğan'ın iştirakıyla. Bu da tabii ki Erdoğan'ın hem beynəlxalq aləmdə nüfuzunu artıracak, hem Putin'in yanında nüfuzunu bir daha artıracak, hem de tabii ki Zelenski'nin yanında. Ve biz de bakın bu məqamdan istifadə edərək Azərbaycanın maraqlarının təmin olunmasını belə deyək, Türkiyənin vasitəsilə həyata keçirməliyik. Məsələn, rusların buradan 25-ci ildə sakit şəkildə çıxmasını təmin eləməklə, rusların burada separatçılara dəstək verməməklərini təmin eləməklə, bu məsələ, hətta biz biraz da irəli gedib Zəngəzur məsələsində, yenə deyirəm, bu araya sıxışdıra bilərik deyə düşünürəm. Yəni Zəngəzurda, Zəngəzur birinci mərhələdə Zəngəzur dəhlizinin açılmasıdır. İkinci mərhələdə təbii ki o tarixi torpaqlarımızın Azərbaycana geri qaytarılması. Amma bunun bir müddət əvvəl də çox maraqlıdır ki, məsələn bu məsələ ilə bağlı dedilər ki, Rusiya və yaxud Ermənistanlıq bir şey yoxdur. Əsas məsələ İranla razılaşmaya gəlməkdir. Yəni İran indi arxa plana keçdi. İranla İran artıq görsənən odur ki, Azərbaycanla açıq qarşı durmaya getmək istəmir. Çünki İranın özünün də mövqeyi o qədər güclü deyil. Axı İran da təklənmiş haldadır və İranın biri var məsəl üçün deyək də İsrailə qarşı öz xalqını bir araya gətirsin. Bir də var ki müsəlman ölkəsinə qarşı, Azərbaycana qarşı bu yəni Azərbaycan İran üçün biraz mən həmişə qeyd eləmişəm Axilles tabanı rolu oynayır. Azərbaycan kiçik ola bilər, əhalisi az ola bilər, amma İran üçün həll edici rol oynaya bilər Azərbaycan. O baxımdan da İran mən düşünmürəm ki o qədər də Türkiyəyə rəğmən əvvəlki kimi dirəşəcək ki, yox, nə danışırsınız, Zəngəzur bizim qırmızı xəttdir, Ermənistanın qeyrəti bizim qeyrətdir. Belə sözlər, belə mövqe sərgiləyəcəyinə inanmıram. Əsas mən yenə də onu düşünürəm ki, regionda ilanın başı Rusiyadır və Rusiya buradan çıxarılmasa regiona sabitlik, stabillik gəlməyəcək və Rusiyanın da çıxarılması üçün ən mümkün şərait indiki dönəmlərdir. Biz Rusiyanı buradan çıxartmalıyıq Azərbaycan ərazisindən. Azərbaycan ondan sonra ikinci mərhələdə Ermənistanla demilitasiya və demarkasiya məsələlərini ciddi şəkildə müzakirə eləməlidir və Azərbaycan birinci masanın üzərinə qoyacağı xəritə 1918-20-ci illərdə Rəsulzadənin xəritələri olmalıdır. Rəsulzadənin elan elədiyi Azərbaycan Xalq Cümhuriyyətinin xəritələri olmalıdır deyə düşünürəm. Və çox maraqlıdır. Bizə bir tamaşaçımız yazır ki, Bakıda çox ciddi su problemi var. Yeni Günəşçidə suyu deyilənə görə qrafikə salıblar. Yaydı da, yayda su, qışda qaz. Yazırdı. Yeni Günəşli 5-ci massiv sahəsi əziyyət çəkir. Yalandan qrafik deyirlər, heç qrafik də təqdim etməyiblər. Çox maraqlıdır, rayonlardan da bizə şikayətlər gəlir ki, məsələn, təsərrüfat sahələrinin bir çoxu məmurlara məxsus təsərrüfat sahələrinə. Ancaq məmurların plantasiyası var. Çox maraqlıdır ki, Tural bəy, məsələn, bu quyular qazılır da, əvvəl o necə deyirlər, suları, su əldə etmək üçün, içməli su. Həmin quyular dövlət büdcəsi hesabına qazılır, amma işləyəndə məmura işləyir. Hə, hansısa bir məmurun sahəsi üçün. Küyə tək onlar elə deyil ki, bütün məsələn istirahat kompleksləri, idman komu, hamısı dövlətin vəsaitindən tikilir. Sonra Şəmkirin icra başçısı kimi dələduz məmurlar, məsəl üçün deyək də 1 milyon yarım qiyməti olan obyekti gəlirlər 1600 manata özəlləşdirirlər və yaxud da nəsə edirlər, belə özünküləşdirirlər. Və ümumiyyətlə bu su məsələsi bu il Azərbaycanda çox aktual oldu. Sadəcə olaraq, indi bilirsiniz də Azərsu və su melorasiya idarələri birləşdirildi. Yəni artıq vahid mərkəzləndi, amma bu birləşdiriləndən də üzü bu tərəfə ortaqda bir şey yoxdur. Amma qıtlıq yəni, da yoxdur. Axı belə yox, belə bilirsiniz, bax mən sizə deyim, ətin qiyməti qalxır da bilirsiniz. Məsələn, mal ətinin və ya qoyun ətinin qiyməti qalxır 18 manatda və ekspertlərin rəyinə görə bu ilin sonuna qədər gələn əvvəlinə 20 manat filan civarında olacaq və bunu nə ilə əsaslandırırlar? Onunla əsaslandırırlar ki, maldarlıq və heyvandarlıq azalıb. Yəni, əvvəlki kimi ət istehsalı azalıb. Niyə azalıb? Çünki örüş yerləri yoxdur, çünki ot yoxdur.
Yani insanlar bir, örüş yerlerinden məhrum olur. Eyni zamanda ki, yani ekoloji nədir ziyan? Eyni zamanda da su qıtlığı var. Məsəl üçün yonca dediyimizdə o qışda məsəl üçün o ot ehtiyatı yonca. Yonca da su sevən bir bitkidir. Yani onu sulamaq lazım. Amma yoxdur. Fikir vermisiniz. Məmurlar nə qədər? Yəni mən hələ o tərəfdən keçmişəm, görmüşəm ki, məmurlara məxsus çox böyük sahələr var ki, məhz həmin o yonca deyirsiniz, əkirlər. Çox təbii ki, onu bir dəfə əkirsən, 5 il onu bitir, bir dənə sulamaq lazım. Bu da onlarında, yəni hər şey onlarında, hər bəs şey onlarında. Ona görə, bəs ona görə malların da qiyməti qalxır, ona görə xidmətlərin qiyməti qalxır, ona görə benzini, hər şey, bəs bu məmurlar uğurlamasa. Məsələn, mən bugün reportaja baxdım, Akif Çovdarovun vəkili deyir ki, Akif Çovdarovun pulu deyir, halaldır, deyir, o sübut oluna bilməyir. Bax, yəni məmurlar uğurlar və uğurlanan yerin pulunu... Allah, halallığı hardan olubdur ki, bizə yani, desinlər. Deyir ki, deyir istintak sübut eləyə bilməyib ki, bu pul belə deyək, cinayətlə. İstintak sübut eləmək istəmir. Yəni, yoxsa... Valla mən sizə deyim, o Akif Çovdan onu aparsınlar o bantadda ilə bir dənə şillə vurarlar ki, etiraf eləyər ki, hər şey oğurluqdur. Deyəcək, hətta özüm də oğurluğam. Yəni, nə desə bir şillə, hər şey eləyir, nə tər olur, hət cəmatın boynuna nə lazımdır qoya bilirlər. Az qalanlar burada... Öz usulları ilə belə, özlərinə tərk edilir. Yəni, eləsinlər, məsələn, bunun bir MT-nin işi var idi, bu tozluğa tutmuşlar. Sən demə burada yemək, çörək tapa bilməyən 5-10 dənə toz vətəndaşı, buradan bəli, bəli. İşidi maliyyələşdirilmiş, işidi maliyyələşdirmə. Adamlar hələ yarısı da içərdə, hələ də içərdə də alələ. Bu, bunu lazım olanda elə boyunlarına qoyurlar ki, o da yetim. Bu, nədir bu, uşağı öldürülmədə ittiham olunan, yox, ilkin Süleymanlı. Ha, adam deyir ki, qardaş, mən döyüb öldürüblər, ayağıma, ayaqqabı sıxmadı, belə deyək də, başmaqdan getmişəm, filan eləmişəm. Görürsünüz, şillərindən etiraf elətdiriblər, qol çəkib ki, mən eləmişəm. Hələ çəkiliş də var. Yəni, bu məsələlərdə Çovdarova lazım olsa, nəyə lazım, necə lazımdır, boynunu alar. Özə gələn çıxar canlı efirdə etiraf eləyər ki, bu adamdan bu qədər, bu qədər. Amma istəmirlər və burada nədir? Oğurlanır məhsullar, dövlətin varı dövləti oğurlanır. Axı, oğurlanan iş görülməlidir. Məsələn, asfaltın pulu oğurlanıb. Asfalt çəkilmək, amma orada asfalt olmalıdır. Keyfiyyətsiz də olsa, yaraşıq üçün də olsa, bir aylıq da ilk yağış yağana qədər asfalt olması üçün də orada asfalt olmalıdır da, şəkilini çəkib göndərsin adiyyat yeri. Onu neynirlər? Oğurlanı baxıb pul. Deyirlər, oradakı iş adamlarının, oradakı nəm kimlər belinə qoyurlar. Məsələn, iş adamına deyirlər ki, sən burada böyük bir, məsəl üçün, dükkanın var da və alış-veriş mərkəzin var. Ha, bu yolu sən çək, nə qədər? 1 kilometr, 2 kilometr, 3 kilometr. Düzü çək dirilər yolu, iş adamı neyinəcək? O iş adamı da ona xərclədiyi pulu qoyacaq şeyin üstünə, xidmətin üstünə. 20 il əvvəl fondun adından deməli məktəblər tikirdilər. Bəli. Və bunu hamısını qoydular iş adamlarının bəli. Üzərinə ki, gedin filan kənddə, filan yerdə məktəb tikin və bunu da fondun adı ilə bağlayırlar ki, filan fond bəs bu məktəbi tikib bəli, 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 iş adamı. Çox maraqlıdır ki, həmin vaxtdan o proses başladı. Bilirsiniz. Və indi hər şey qalıb kənarda, indi bütün dövlətin o görəcəyi işlərin hamısına maliyyə ayrılır, amma əslində amma görən insanlar... Və tenderlər, bax, məsəl üçün deyətdim, mən adi bir şey deyim, büdcədə tender elan olur, məsələn, bu işin görülməsinə 10 manat pul ayrılıb. O işi görənə 2 manat çatır. İzərlər edim, o tenderi göy kimsə odur, udur, heç şirkət zadı yoxdur, məsəl üçün deyək, yol xəttlərini bu, məsəl üçün deyək, rəngləyəcək, elə, Əməlid xanım, bu tenderi udan adamın fırçası belə yoxdur, şirkətə yalandan tez zəng elə, gələn tender olacaq, get tez baza bir dənə şirkət açır, tenderi udur, fırçası da yoxdur, işi də bilmir, anlayışı yoxdur axı, məsəl üçün 1 milyonluq iş götürür, 1 milyonun, məsəl 300 minini qoyur cibinə, tenderi 700 minə satır başqası. Qeyri rəsmi ola. 700 minlə satdığı adam da o da bilmir işi. O da üstündən 100 min götürür, 600 minlə o birisinə. Ta axırda iş görən adam, deyirəm də, məsələn, metri 10 manata hesablananı, axırınca işi görən yetim fəhlə var, 2 manat qalır ona. Yəni, 2 manata görülür. Yəni, burada, sonra da deyirik, büdcədə pul yoxdur, sonra da deyirik ki, yeyintilər var və onların hamısı da nəticədə gəlir, məsəl üçün, qadınların yaşının, pensiya yaşının artırılmasına, onun da hamısı gəlir, çıxır hərbiçilər,
hərbçilərin pensiyasının kəsilməsinə, hərbçilərin maaşının azaldılmasına, onların da hamısı gəlir çıxır, nə bilim, məktəblərdə keyfiyyətsiz xidmətə, bağçalarda keyfiyyətsiz xidmətə, nə desəz gəlir çıxır, səhiyyədə keyfiyyətsiz xidmətə. Niyə Çovdarov yeməlidir, içməlidir, axı onun pulu olmalıdır? Və yaxud da ki Eldar Mahmudov, və yaxud da ki tutaq Nəcməddin Sadıqov, və yaxud da Ramiz Mehdiyev, və yaxud da Əli Həsənov. Baxın, bunların milyardları bir qəpik alındığını eşitmisiniz? Ramiz Mehdiyev Azərbaycanın yarısını belə deyək, qeyri-rəsmi işğal eləmiş adamdır az qala. Düzdür, oğlu və kürəkəni şikayət edib o bilirsinə Rasim Məmmədov. Ki bu bizim 80, neçə milyon, 80 milyon, yəni neçə milyon yey? 800 milyonu geri qayıb. Yəni bu bir sual demək yoxdur ki, Ramiz müəllimin oğlu general. Generaldır da bilirsiniz səbirin ömrümüzə, Kemaləddin müəllimin mavinidir, Ramiz Mehdiyevin oğlu. Abbala sən məmursan, sən də bu milyonlar hardandır? Nəyləndir? Baxın, siz bugün bank hesabınıza... İşte çox özür istəyirəm. Buyurun. Rasim Məmmədov məhkəməsində demişdi ki, 180 milyon mənim yediyimi burada deyir, mənim boynuma qoyurlar da. Siz heç görmüşsünüz deyir 180 milyon nə qədər, nə puldur? Nə qədər, yəni hansı miqyasdadır ki, mən onu əlimlə götürə bilmərəm. Bunları elə bilirlər ki, insanlar o qədər belə, necə deyirlər, sadə löftü ki də, məhz fikirləşirlər ki, bu 180 milyonu bir yerə yedir. Cibinə doldurub aparıb. Biz də bilirik ki, bunu o mərhələ-mərhələ nə vəziyyətə gətirirsiniz. Yox, burada maraqlı olan nədir, Məhət xan? Maraqlı olan odur ki, məmura sual verən olmur ki, ay Ramiz müəllim, sənin Bakıda oturduğun evin milyon qiyməti var. Sənin də maaşın bəlli. Məsəl üçün, 95-dən səvələmsə, administrasiyada işləyirsən, 95-96-dan. Maaşı da bu, yoldaşımın maaşı, bu oğlumun maaşı. Nə ilə tikdin? Necə tikdin? Hardan tikdin? Baxın, bugün partiyalar haqqında qanunvericilik qəbul ediblər. Orada bir nəfər ianə verəndə, bilirsiniz nə deyirlər? Məsələn, biz yazırıq da, 1600 manat bizim illik partiyanın xərci var. Və ianə verilib. İanə verənlərin şəxsiyyət vəsiqəsinin kserokopiyasını qoyuruq o işin içinə, göndəririk MSK-ya. 1600 manata görə. Amma Ramiz Mehdiyevdən bir kəlmə soruşan yoxdur ki, Ramiz müəllim, bu milyardlarla dollarlıq əmlaklar nə ilə əldə eləmsən? Ay Əli Həsənov nə ilə əldə eləmsən? Ay Eldar Mahmudov nə ilə əldə eləmsən? Ay Ziya Məmmədov, ay nə bilim, Hacıyev, hər soyaddan olanı var da talayıblar. İndi də oturmuşuq, belə bir-birimizə baxırıq. Ev, gənclər ev ala bilmir, iş tapa bilmir, Bakıda evlərin qiyməti, hamısı da, ev tikənlərin hamısı da, ay qardaş, Bu bebe çok özür istedim.